Salam, hər vaxtınız xeyir olsun. Bugünkü mətnlərimizdən biri Daş körpü. Dövlət İmtahan Mərkəzi toplu Azərbaycan dili 9 illik. Mətnimizlə tanış olaq, görək mətndə nə istəyir bizdən. Bir səhər oyanıb gördük ki, kəndimizin körpüsü selin qurbanı olub. Camaat bir-iki yerə müraciət etsə də bir şey çıxmadı. Kəndimizin evləri hər iki tərəfdən çay boyu tikilmişdi. Çayın ən ensiz yeri kəndin aşağı tərəfində, biri də Vəli babanın evinin qarşısındaydı. Biz məktəbə gedəndə yolumuzu qısaltmaq üçün Vəli babanın düzəltdiyi tək adam keçə bilən taxta körpüdən istifadə edirdik. Vəli baba həyət qapısını gecə-gündüz bağlamazdı ki, uşaqlar əziyyət çəkməsinlər. Bu körpüdən keçib gedən qonşular da tez-tez onun samavar çayına qonaq olardılar. Daş körpünün uçması ilə Vəli babanın həyəti də kəndin mərkəzinə çevrildi. Vəli babanın körpüsünü qoyub kim 2 kilometr uzağa gedəcəkdi ki, düzdür, ara bir ayağı sürüşüb çaya düşənlər də olurdu. Ancaq deyəsən, buna Vəli babadan başqa narahat olan yox idi. Təki keçməyə yer olsun. Amma bir gün yenə kəndimizi sel öz ağuşuna aldı. Bu seldən sonra vəziyyət laf dəyişdi. Bu körpü hanı? Qonşumuz Gülər xalanın səsini eşitdim. Leysan nəticəsində çayın artan suyu körpünü aparmışdı. Çərkəz dayı qadınları sakitləşdirməyə çalışdı. Narahat olmayın. Axşama qalmaz, kişi körpünü düzəldər, keçərsiniz. Ancaq körpü nə həmin gün, nə də sonraki gün düzəldi. Hamı başladı çay kəndin aşağısından keçməyə. Elə Vəli babanın özü də. Çoxları çalışırdı ki, onunla üz-üzə gəlməsin. Elə bir yollarını o uzatmışdı. Bir vaxtlar daş körpünün olduğu yerdə kiçik qaya parçalarının peyda olmasına əvvəl heç kim əhəmiyyət vermədi. Ancaq onların sayı gündən-günə artıb səliqə ilə yonulmuş daş qalaqlarına çevriləndə məsələni anladılar. Vəli baba hər gün yaxınlıqdakı qayalıqdan bir-iki daş gətirirmiş. Bunu anlayan kişilər ona qoşuldular. Tezliklə daş körpü yenidən tikildi. Vəli babanın yenidən düzəltdiyi balaca daş körpüdən keçənlərin sayı az olsa da, həyətindəki samavar ara vermədən tüstülənirdi. 341-ci suala baxırıq. Mətnin plan bəndlərinin düzgün ardıcıllığını müəyyən edin. Mətnin plan bəndlərinin düzgün ardıcıllığını müəyyən edin deyəndə, bax, abzas ardıcılığı burada çox önəmli rol oynayır. Yəni ki, tutaq ki, bax, belə deyək, birgə fəaliyyət, küskünlük, birgə fəaliyyət, çay ətrafı evlər, müvəqqəti çıxış yolu, qonşuların təlaşı. Bax, birinci çay ətrafı evlər götürür. Tutaq ki, bax, 3-ü götürür. Çay ətrafı evlər. Baxırıq, çay ətrafı evlər hardadır? Bax, mətnimizi yaxınlaşdıraq bura. Vəli babanın evinin qarşısında, məktəb elində yolumuzu qısaltmaq üçün camaat bir-iki yerə müraciət etsə də bir şey çıxmadı. Kəndimizin evləri hər iki tərəfdən çay boyu tikilmişdi. Yəni, çayın ətrafında. Bax, bunu götürür. Bax, görürsün, giriş hissədədir. Giriş hissədədir. Demək, çay boyu götürə bilərik. Demək, birinci nə oldu? Birinci 3-ü götürdük. Bura qeyd eləyək. Sonra ikinci bənd nə idi? 341-ci sual, üzr istəyirəm. Hə. Dördüncü, müvəqqəti çıxış yolu. Demək, bax, müvəqqəti çıxış yoluna fikir verir. Çay ensiz, kəndin aşağı tərəfində nədir? Bax, Vəli babanın evinin qarşısında biz məktəbə gedəndə yolumuzu qısaltmaq üçün Vəli babanın düzəltdiyi tək adam keçə bilən taxta körpüdən istifadə edirdik. Müvəqqətə çıxışıdır. Görsən, 3-dən sonra nə gəldi? 4 gəldi. Sonra 5. Qonşuların təlaşı. Bax, görsən, qonşumuz Gülər xalanın səsini eşitdim. Gəldi, bax, burada həyətdə və başqa narahat olan yox idi. Tək keçməyə yer olsun, amma bir gün yenə kəndimizi sel ağuşuna aldı. Bu seldən sonra vəziyyət laf. Bax, bu körpü hanı? Qonşumuzun xalanın səsini eşitdim. Demək, qonşular da burada nə oldu? Narahat oldular. Demək, 3-dən 4, 3, 4, 5. 5-i qeyd edirik bura.
Sonra oxuyuruq nə? Müvəqqəti çıxış yolu və yaxud da qonşuların təlaşı. İndi küskünlük və qonşuların 1-2. 3-4-5 götürdük. Qalıb 1-2. Küskünlük bircə fəaliyyət. Bax, birinci insanlar neynədilər? Vəli babadan hamı küsmüşdü. Elə başladılar ki, bax görsən, Vəli baba özü də çoxları çalışırdı ki, onunla üz-üzə gəlməz. Elə bir yollarını o uzatmışdı. Küsmüşdü insanlar. Sonra isə insanlar neynədi? Bircə fəaliyyətə başladı. Bircə fəaliyyət harada başladı? Gördülər ki, Vəli baba hər gün yaxınlıqdakı qayalıqdan 1-2 daş gətirirmiş və bunu anlayan kişilər ona qoşuldular. Yəni burada nə oldu? Bircə fəaliyyət yaranda. Demək cavabımız nədir? A bəndi. 3, 4, 5 və 1 ikinci tapşırıqlar nə olacaq? Onun cavabı olur. Bildiyimdə necə olur? Bax, tutaq ki, plan bəndi deyəndə bir şey nəzərdə tutaq. Bax, bura girişdir. Bura belə deyək, əsasdır. Bura isə nəticə hissəsidir. Ardıcıl baş verməlidir. Yəni 1 bura olmalıdır, 2 olmalıdır, 3 olmalıdır, tutaq ki 4 olmalıdır, 5 olmalıdır, 6 olmalıdır. Plan bəndi deyəndə biz əgər 4-ü götürüb, sonra 6-cını götürüb yazsaq səhv hesab olunacaq. Çünki 5-ci plan bəndi gəlməlidir. Və plan ardıcılığı ona deyirlər. Və yaxud da ikincinin yerinə birincini yaza bilmərik. Mütləq ki, birinci yazılmalıdır. 342-ci suala baxırıq. Mətnin məzmunu ilə səsləşən fikirləri müəyyən edin. Birlik harada, dirilik orada. Demək ki, nə oldu? Vəli baba ilə insanlar gəldilər, körpü tikməyə, körpüdə tikir. Demək, birlik harada, dirilik orada, doğrudur. Qonşu paxıl olmasa, bax səfəri neylər? Bizim mətnimizdə ümumiyyətlə aidiyyatı yoxdur. Yağışdan qaçan doluya düşər. Mətnimizdə aidiyyatı yoxdur. Biri körpü tapmır keçə, biri su tapmır içə. Nə aidiyyatı var? El bir olsa dağ oynadar yerinə. Həqiqətən də görsən, insanlar bir oldu da körpünü düzəltdilər. Demək, cavabımız nədir? 1 və 5. Mətnə əsasən doğru fikirləri müəyyən edir. 343-cü suallar. Bütün körpülər keçid üçün təhlükəsiz olmur. Əlbəttə ki, bax, Vəli babanın da görsən, orada deyir ki, bəzən uşaqlar düşürdülər. Bu doğrudur. Taxta körpüdən keçənlərin sayı az idi. Taxta körpüdən keçənlərin sayı daha çox idi. Çünki deyir ki, kim idi ki, tək adam bilən keçən taxta körpüdən istifadə edirdik. Vəli babanın evinin qarşısında biz məktəbə gedəndə yolumuzu qısaltmaq üçün Vəli babanın düzəltdiyi tək adam keçə bilən taxta körpüdən istifadə edirdik. Və bu körpüdən keçib gedən qonşular tez-tez onun samavarın sayını qonaq olurdular. Demək, taxta azlığı da yox, çox idi. Kəndin abadlığına diqqət az idi. Həqiqətən kəndin abadlığına diqqət az idi. Baxın, çünki deyir ki, biz bir neçə müraciət elədik, cəmaatın bir kərə müraciət etsə də bir şey çıxmadı. Buradan nəticə çıxır ki, kəndin abadlığına diqqət azdır. Sonra o birisi körpü bir neçə də düzəlməmişdi. Gəldilər, Vəli babanın həyətindəki körpüdən keçirdi. Demək, həqiqətən diqqət azmış. İnsanların səhlənkarlığı körpünün uçmağına səbəb olur. İnsanların səhlənkarlığı, xeyr, insanların səhlənkarlığından yox, selin olması idi, yağışın yağması və sel sularının olması idi. 4-cü yanlış fikirdir. Vəli baba uşaqlarının rahatlığı üçün şərait yaradır. Bəli, Vəli baba uşaqların şərait yaradır. Demək, bizdən nə istəyir? Doğrular istəyir. Doğrular hansılardır? 1-dir, 3-dür və 5-dir. 1, 3, 5 nədir? Cavabımız C bəndi. 344-cü ildə mətndə altından xətt çəkilmiş sözün mətndəki mənasına uyğun işləndiyi cümlənin mətndə altından xətt çəkilmiş söz hansıdır? Uşaqlar, gəlin baxaq. Mətndə altından xətt çəkilmiş söz bir səhər oyanıb gördük. Burada oyanıb sözünün altından xətt çəkilmiş. Oyanmaq nə deməkdir? Göz açmaq, durmaq mənasında. Baxaq. Deyir ki, mətndəki altından xətt çəkilmiş sözün mətndəki mənasına uyğun işləndi. Bax, burada demək istəyir ki, yəni o həqiqi mənadasa həqiqi olsun, məcazi mənadasa məcazi olsun və öz mənasında işlənsin. Molla Nəsrəddini oxuyaraq oyanan xalq cəsarət və hərəkətə gəldi. Burada bu oyanmaq yatmaq mənasında deyil. Bəzi yerlərdə torpaq yenicə oyanır. Bax, məcazi mənada. Məzlum siniflər oyanır. Mübarizə qalxır. Məcazi mənada. Tikintidə artıq həyat
oyanırdı, yəni inkişaf edirdi mənasında da bu məcazidir. Hər gün oyanan kimi ilk eşitdiyim qonşudan gələn səs ayağa durmaq mənasındadır. Cavab E bəndidir. Mətnin ilk cümləsi kimi əlavə edilə bilər. Mətni oxuyuruq, ilk cümləsinə baxırıq, deyir. Bir səhər oyanıb gördü ki, kəndimizin körpüsü selin qurbanı olub. Deyir ki, həmən cümlənin əvvəlini artır, ilk cümləsi hesab eləyək. 345-ci sualda. Kəndimizə gələn maşınlar çayın üstündəki körpüdən keçməli olurdu. Bəli. Qonşu kənddən keçən çayın üstündə meşə ağaclarından salınmış körpünün yaşı deyilənə görə 100-dən çoxdur. Bax, bu yanlış fikirdir. Kəndimizdəki körpünün nə vaxt tikildiyini heç kimi yadında deyildi, ancaq hamı çayın körpüsü qalmağına şahid oldu. Bax, görürsən, davam edə bilərik. Ki, bir sərvanib gördü ki, kəndimizin körpüsü selin qurbanı olurdu. Davam eləyə bilərik. Demək, biri nədir? Bu da 3. Cəmaatın dediyinə görə heç vaxt bizim kənddə bu ilki qədər yağış yağmamışdı. Həqiqətən də davam eləyə bilərik. Görə necə? Bu səhər oyanıb gördü ki, kəndimizin körpüsü selin qurbanı olub. Görürsən, doğru fikirdir. Yəni, hər cümlədən sonra baxmayla. Kəndimizdən keçən dağ çayının üstündən əvvəllər körpü yox idi. Bu yanlışdır. Körpü varmış ki, dağılıb da. Demək nədir? 1, 3 və 4-cü cavab. Cavab C-dən. 346-cı suala baxırıq. 300 deyil. Mətndə üzərində rəqəm yazılmış sözlər əsasən cədvəldəki doğru fikirləri müəyyən edin. Üzərində rəqəm yazılmış sözlərə baxırıq və mətndə doğru fikri tapacağıq. Baxın, mətndə birinci sözə baxırıq. Birinci sözü tapırıq buradan. Birinci söz nədir? Çayın ən ensiz yeri kəndin aşağı tərəfində. Həqiqi mənada işlənibdir. Görək, burada nə deyir? Məcazi mənada vurub. Demək, bu yanlışdır. Heç bunu götürmürük. Çünki burada olmalıydı o. İkinciyə baxırıq. İkinciyə. İkinci söz. Vəli babanın həyəti də kəndin mərkəzinə çevrildi. Bax, çevrildi məcazi mənadadır burada. Həqiqətən də məcazi mənanın altından vurub işarəni. Bu doğrudur. İndi gəlin görək. Deyək ki, indi sözün mətndəki fərqli mənadır. Məcazi demək ki, həqiqi. O yenə də bizə tərəf çevrildi. Bax, burada da həqiqi mənadadır. Demək, doğrudur. Biri 2-ni götürürük. Üçüncünə baxırıq. Gəlin, indi üçüncünə baxırıq. Mətndə üçüncü söz hansıdır? Düzdür. Arabir ayağa sürüşüb çaya düşənlər də olurdu. Bu da çaya düşmək həqiqi mənadadır. Bax, görəsən, həqiqi mənanın altından həqiqi mənada işlənir. Demək, 3 doğrudur. İndi burada məcazını işlətməlidir. Meymun dor ağacının kəndində yapışıb göyərtəyə düşdü. Bax, bu 3-ü götürməyəcək. Üzr istəyirəm, burada 3-ü götürmürük. Niyə görə? Çünki həqiqi mənada işləmirsə, burada məcazi olmalıdır. Amma burada da həqiqidir. Demək, bunu nə edirik? Götürmürük. 4-cü suala baxırıq. 4-cü sözə baxırıq. Vəli baba hər gün yaxınlıqdakı qayalıqdan 1-2 daş gətirirmiş. Həqiqi mənadadır. Bax, görürsən, həqiqinin altından. Görə burada məcazidir. Səhər yeli onun üzünə sanki təravət gətirmişdi. Bax, burada təravət gətirmək məcazi mənadadır. Həqiqətən də nə istəyir? Doğru fikirlər istəyir. Doğru fikirlər burada nədir? 2 və 4-dür. Cavab E-bəndir. Əvvəlində işarə qoyulmuş abzas əslində 2 abzasdan ibarətdir. Həmin abzaslardan ikincisinin ilk sözünü müəyyən edin. Həmin abzaslardan ikincisinin ilk sözünü müəyyən edin. Yəni, birinci abzas qutarsın, ikinci abzas haradan başlayır? Onu davam elətdirəcək. Gəlirik işarəyə. Demək, bax, görürsən, həmin işarə buradadır. Ancaq körpü nə həmin gün, nə də sonraki günlər düzəldi. Hamı başladı çayı kəndin aşağısından keçməyə. Elə Vəli babanın özü də. Çoxları çalışırdı ki, onunla üz-üzə gəlməsin. Elə bil yollarını o uzatmışdı. Bax, bura qədər bir abzasdır. Sonra ikinci bir fikir başlayır. Bir vaxtlar daş körpünün olduğu yerdə kiçik qaya parçalarının peyda olmasına əvvəl heç kim əhəmiyyət vermədi. Ancaq onların sayı gündən-günə artıb, səliqə ilə yorulmuş daş qalaqlarına çevriləndə məsələni anladı. Vəli baba hər gün yaxınlıqdakı qayalıqdan 1-2 daş gətirirmiş. Bunu anlayan kişilər ona qoşuldu. İlk söz nə ilə başlayır? 1 ilə. Gəlir burada bir olanı seçirik. Cavabımız nədir? E-bəndir. Mətnə əsasən cədvəldəki yanlış fikirləri müəyyən edin. Baxın, nəticə hissəsində nə verib? Vəli baba evinin qarşısındakı taxta körpünü düzəltmək istəmir. Bax, bu bizim nəticəmizdir.
Nəticəyə baxıb burada doğruları tapırıq və doğruları tapdıq, səhv olanları da yanlış götürəcəyik. Səbəbə baxırıq. Deyir, Vəli baba evinin qarşısındakı taxta körpünü düzəltmək istəmir. Səbəbi nə idi? Daş körpünün bərpa olunmasını istəyir. Daş körpünün bərpa olunmasını istəyir. Vəli baba evinin qarşısındakı taxta körpünü düzəltmək istəmir. Bəli, bir doğrudur. Bizdən amma yanlış istəyir. Uşaqların onun həyatından keçməsinə mane olmaq istər. Elə mane olmaq istəsəydi, əvvəlcədən öz həyatında qapını açıq qoymaz da bağlayardı. Demək, bax, bu yanlışdır. Adamların çaya yıxılmasının qarşısını almaq istəyir. Əlbəttə ki, çünki orada görüldü ki, insanlar əziyyət çəkir. Bu doğru fikirdir. Amma bizdən yanlış istəyir. Taxtadan körpü düzəltməyin çətin olduğunu anlayır. Bax, bu yanlış fikirdir. Demək, cavabımız nədir? 1 və 4 burada yanlış olan fikirlərdir. Tutaq ki, doğrunu istəsəydi 2 və 3-ünü, 1 və 3-cü tapşırıqları 2 və 3 1-4 səhvdirsə, 1-4 səhvdirsə. Kesən səhv elədim mən burada. Daş körpünün bərpa olunmasını istəyir. Uşağın həyatını keçməsinə mane olmaq istəyir. Hə, adam çaya yaxın. 2-4-dür cavab. Hə, üzr istəyirəm. Burada 1-4 götürmüşəm mən. 2-4-dür cavab. Deyəbəndə. 2-4-dür cavab. 2-4. Çünki 2 ilə 4 yanlışdır. 1 ilə 3 doğrudur. 1 ilə 3 doğru fikirdir. 1 ilə 2 ilə 4 də var yəni. Bizdən doğrunu istəsə 1 ilə 3-ü götürəcəyik. Sonra mətnə əsasən cədvəli doldurun. Mətnə əsasən bax, problem yazıb, səbəb yazıb, problemin həlli yazıb. Gəlin baxaq. Problem nə idi? Mətnə əsasən cədvəl. Mətndə problem nə idi? Körpünün uçması yazırıq. Körpünün uçması yazdıq, tutaq ki. Səbəbə nə yazırıq? Sel sularının olması. Sel sularının olması. Problemin həlli nə idi? Körpünün yenidən təmir olması. Körpünün yenidən təmir olması problemin həlli idi. Yazırıq o cümlələrə və doğru olacaq. 350-ci suala baxırıq. İnsanları yönətmək istəyirsinizsə, irəlidə siz gedin aforizmini mətnlə əlaqələndirib fikrinizi ən azı 2 cümlə ilə ifadə edib yazın. Baxın, burada bu diqqət edin. Ən azı 2 cümlə. Demək, siz burada ən azı 2 cümlə yazmalısınız. Bir cümlə yazsınız, doğru fikir hesab olunmayacaq. Ən azı 2 cümlə yazmalısınız uşaqlar. Bax, burada nəyə yaza bilərsiniz? Bax, burada insanları yönətmək istəyir kim? Bax, Vəli baba hər gün yaxınlıqdakı qayadan 1-2 daş gətirmiş və bunu anlayan kişilər ona qoşuldular. Demək, Vəli baba insanları yönəldir, özü gedir əvvəlcə daşları yonur qəşəngcə, gətirir yolun qırağına yığır, heç kimə də müraciət eləmir. İnsanlar onu görəndən sonra görürlər ki, Vəli baba körpünü düzəltmək istəyir və başlayırlar ona kömək eləməyə. Demək ki, Vəli baba da insanları yönətməyə bacarırdı. Çox sağ olun, təşəkkür edirəm.